Görkəmli ictimai siyasi xadim Fəttah Heydərov 1938-ci il fevralın 23-də Babək rayonunun Çeşməbasar kəndində anadan olub. 1955-ci ildə Nehrəm kənd orta məktəbini, 1959-1964-cü illərdə Azərbaycan Dövlət Universitetinin Mexanika-Riyaziyyat Fakültəsini, 1975-ci ildə Bakı Ali Partiya Məktəbini bitirib. Əmək fəaliyyətinə 1955-ci ildə Babək rayonu Güznüt kənd klubunun müdürü kimi başlayıb. 1958-ci ildən Çeşmə Bazar 8 illik məktəbinin müəllimi, 1968-ci ildən Naxçıvan Vilayət Partiya Komitəsinin təlimatçısı, 1970-ci ildən Orduvat rayon Partiya Komitəsinin ikinci katibi işləyib, 1970-1990-cı illərdə Naxçıvan şəhər və Orduvat rayon Xalq Deputatları Sovetinin deputatı seçilib. 1990-1995-ci illərdə Naxçıvan Muxtar Respublikası Ali Sovetinin deputatı olub. Azərbaycan Respublikasının 6 çağırışda Milli Məclisinə deputat seçilib. Respublikamızın ictimai-siyasi həyatında fəal iştirak edən Fəttah Heydərov Azərbaycanın həlledici tarixi məqamlarında həmişə milli və dövlət maraqlarını üstün tutub. Ümummilli lider Heydər Əliyevin siyasi kursuna sadiqlik nümayiş etdirərək onun yaxın silahdaşı olub. Fəttah Heydərov 2020-ci il avqust ayının 4-də 83 yaşında vəfat edib. Xalq artisti rejissor Şəmsi Bədəlbəyli 1911-ci il 23 fevral tarixində Azərbaycanın qədim mədəniyyət mərkəzi olan Şuşa şəhərində doğulub. İbtidai təhsilini Bakıda orta məktəbdə alan aktyor 1927-1932-ci illərdə Azərbaycan Dövlət Konservatoriyasında təhsil alıb və Üzeyir Hacıbəylinin tələbəsi olub. 1932-ci ildən 1942-ci ilə kimi Azərbaycan Dövlət Dram Teatrında rejissor asistenti və rejissor kimi fəaliyyət göstərib. Moskvada rejissorluq üzrə təcrübə keçən Şəmsi Bədəlbəyli 1936-cı ildə Bakıya qayıtdıqdan sonra Azərbaycan Dövlət Dram Teatrında rejissor kimi fəaliyyətini davam etdirib. Cəfər Cabbarlının 1905-ci ildə Od Gəlini əsərlərinin tamaşalarının hazırlanmasında rejissor asistenti kimi iştirak edib. Cəlil Məhəmməd Quluzadənin Ölülər əsərini tamaşaya qoyub. Süleyman Rəhmanın Xoşbəxtlər, Şekspirin Kral Lir, Lermontovun İki Qardaş əsərləri Şəmsi Bədəlbəylinin rəhbərliyi ilə səhnəyə qoyulub. Üzeyir Hacıbəylinin O Olmasın, Bu Olsun və Arşın Mal Alan musiqili komediyalarına yeni quruluş verib. 1964-cü ildə xalq artisti fəxri adına layiq görülən Şəmsi Bədəlbəyli 1987-ci ildə vəfat edib. O, 1-ci Fəxri Xiyabanda dəfn olunub. Çəkirik fonoqramı. Tanınmış teatr və kino aktyoru Həsən Ağa Turabov 2003-cü ilin 23 fevral tarixində vəfat edib. Martın 24-də 1938-ci ildə Bakıda doğulan aktyor 1960-cı ildən Azərbaycan Dram Teatrında fəaliyyətə başlayıb və ömrünün sonuna qədər bu teatrda çalışıb. Həsən Ağa Turabov Azərbaycan və dünya dramaturqlarının əsərlərində baş rolları ifa edib. Səhnədə yaratdığı rollar arasında Kəndçi Qız tamaşasında Vahid, Yaxşı Adam tamaşasında Azər, Hamletdə Hamlet, Ölülərdə İskəndər xüsusilə seçilir. Həsən Ağa Turabov bir sıra bədii filmlərdə, o cümlədən televiziya filmlərində maraqlı və yadda qalan surətlər yaradıb. Yeddi Oğul İstərəm filmindəki Gəray bəy obrazı onun ən yadda qalan rollarındandır. Onun digər bir yadda qalan rolu Babək filmində yaratdığı Afşin roludur. Həsən Turabovun Axırıncı Aşırım, Kərvadarların izi ilə, Ürək Ürək, Sevinç Buxtası, Dantenin Yübileyi, Qəm Pəncərəsi, Bəyin Oğurlanması və başqa filmlərdəki rolları da öz ifa tərzi ilə seçilir. Qanlı Zəmi filminin isə rejissoru olub. Aktyor 1971-ci ildə əməkdar artist, 1982-ci ildə isə xalq artisti fəxri adına layiq görülüb. 1998-ci ildə isə şöhrət ordeni ilə təltif edilib. Xalq artisti aktyor Hüseyin Ağa Sadıxov da 23 fevral tarixində vəfat edən sənətkarlardandır. 1983-cü ildə vəfat edən aktyor əslən Cənubi Azərbaycandandır. 1914-cü ildə Bakıda doğulan Hüseyin Ağa Sadıxov Gənc Tamaşaçılar Teatrı yaranandan bir il sonra 1930-cu ildə müsabiqə ilə kollektivin aktyor truppasına sınaq müddətinə qəbul olunub.
50 ildən çox aktyorluq etmiş sənətkar bir sıra yadda qalan rollarda oynayıb. Komsomol poeması tamaşasında oynadığı Mirpaşa roluna görə isə 1967-ci ildə Respublika Lenin Komsomolu mükafatına layiq görülüb. 1956-cı ildə əməkdar artisti, 1979-cu ildə isə xalq artisti fəxri adları ilə təltif edilən Hüseynağa Sadıxovun 2019-cu ildə Azərbaycan Dövlət Akademik Musiqili Teatrında 105 illik yubileyi qeyd olunub. O çatışır neyik tagıya pedig, Metreveli, Banişevski, Malafeyev. Məşhur Azərbaycan futbolçusu və məşqçisi Anatoli Banişevski 1946-cı il 23 fevral tarixində Bakıda doğulub. Ukrayna əsilli olan futbolçu uşaq futboluna Bakının Lokomotiv klubunda başlayıb. 16 yaşında Neftçanika cəlb olunan Banişevski 1963-cü ildə komandanın əsas heyətində debüt edib. O, peşəkar karyerası ərzində 1963-cü ildən 1978-ci ilədək yalnız Neftçi klubunda çıxış edib. Neftçinin 1966-cı ildə futbol üzrə SSRİ çempionatının bürünc medalını qazanmasında onun böyük əməyi olub. Futbolçu karyerasını başa vurduqdan sonra bir müddət işsiz qalan Banişevski 1981-ci ildə məşqçi fəaliyyətinə başlayıb. Onun ilk klubu Neftçi olub. Daha sonra Burkina Faso'da məşqçi vəzifəsində çalışıb. Anatoli Banişevski 1997-ci il dekabrın 10-da Bakıda vəfat edib. Onun haqqında 9 nömrəli oyunçu və Azərbaycan futbolunun əfsanələri Anatoli Banişevski filmləri çəkilib. Точная передача, и Банишевский головой посылает ворота поляков еще один мяч. 2-0.